şehriyatla Bolgayt harabamda. Satırlarım zehir, karandaşım karamamba. Bir de karabanda hakkı taptalası. Susmasan başın eve gider salafanda. Burada bele yazılıp kanunları cengeli. Onlara dam etinden kebap çekir hengeli. Eşiden kulağı kesir, gören gözü cengelir. Dostları dar ağacından asıp sevgini engellir. Herkese sen geldin, biz de sen geldin. Enderin hendeyde biz inanmadan inançlara hedefe çatmış kim? 13-5-45-7-62 Kavyanın 15'i şerge çatır 5 garbe. Eşitsin asala PKK 5 merge. Bizde MGT var, yeni nesil difai. Tavuk kurdun ordusunda herkes fedai. Kaldırım temperaturu, elimde erdim giriz. Enemde Roni Pro karabin merdum giriz. Sözlerimi itlemişim, dibine kadar yonup salmışım. Ben Turan'a giden yollarda donup kalmışım. Sen elə bilirsən, sən olasan. Yox, yox, bu heç belə deyil. Çünki sən hər iki seçmə tabisən. Birindən əl çəksən belə ikinci də onların seçimidir. Onlar çox, çox əvvəl bizim yerimizə artıq seçim ediblər. Sizin üçün artıq heç nəyin fərqi yoxdur. Həmrəy olanlar gözmə dəyir həmrən kimi. Qollarım dəmir qapı dərbən kimi. O qəbər epidemiya verəm ruhi xəstəliyidir. Dağıdır orqanizmi xərçən kimi. Yalana gerçək kimi görsənən kod vururlar. Mən səhqiqəti məşəl edib bod vururam. Tərsinə akord vururam. Həyatın zərbələrinə, ən dərin yaralarıma yod vururam. Ulduzlardan çox tanınan karabin underground. Mən Adolf Hitler, sevgilim Eva Braun. Sindrom down, soprano supreme'di. Miriusvin yarım dünyası requiem'di. İnsanlıq sizdə qalsın, biz kurda döndük. Mən üstsüzdür, ikiyüzdürlüyü burada gördüm. Əslində deyiləsi dastan qədər sözüm var idi. Hər əvzə bir-iki sətir yazıb xırda-xırda böldüm. Buralar cəngəlliydi, elə bil çunga-çanga. Xatirələrlə doluydu çalanzar qanga. Çəkirəm bütün rəsimləri həyasız və çılpa. Boyalarım zəhər, karandaşım qara mamba. Mən sənə heç bir dünyanı vəd etmirəm. Çünki bu həqiqətlərin içində çoxları da səbin. Ya da adlandırılıb, ya da kintihar. Bağışla, amma elə bizdə olan budur.